Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhidlər xiyabanı biz artıq daxil olmuşuq. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şərəfsiz ermənilər və məzarlarımızı bu cür qazıyıblar. Şərəfsizlər bu günə salırlar məzarlarımızı. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şərəfsizlər bu cür məzarlarımızı bu cür dağıdıblar.